və Azərbaycanın maliyyə bazarında hazırki durum necədir? Perspektivə nə gözləmək olar? Təəssüf ilə qeyd etmək lazımdır ki, Azərbaycanın maliyyə bazarında müsbət dəyişikliklər yoxdur. Maliyyə bazarının problemləri, xüsusən də bankların problemləri artan xətlə gedir. Bunun da ən bariz göstəriciləri problemli kreditlərin aybay artması, əmanətlərin isə banklarda əksinə azalan xəttindən getməsidir. Yalnız milli valyutanın məzənnə məsələsinin də sabitləşmə var, bunu hamımız görürük. Amma bu sabitləşmə də süynidir və durğunluq xarakterlidir. Hardasa mən belə deyərdim. Sadəcə pul kütləsinin süni şəkildə azaldılması və valyuta ehtiyatları hesabına milli valyutanın məzənnəsinin saxlanması var. Bu baxımdan da əlbəttə bu proses də çox davam edə bilməz və bu ildə olmasa, yəni əgər belə gedəcəksə, gələn il maliyyə bazarının maliyyə sektorumuzda mən problemlərin artmasını görürəm və böyük ehtimalla ki, bir neçə bankımız da bank sektorunu tərk edəcək. Bank sistemində mövcud vəziyyəti stabilləşdirmək, maliyyə məsələlərini tənzimləmək üçün yaradılan Maliyyə Bazar Nəzarət Palatası bank sistemini sağlamlaşdıra bildimi? Xeyr, yəni Maliyyə Bazarlarına Nəzarət Palatasının yəni yaranması ideyası əslində düzgün ideyadır. Sadəcə o ideya icra oluna bilmədi və palatanın dövründə vəziyyət daha da pisləşdi. Bunun əlbəttə bir neçə səbəbləri var, obyektiv səbəbləri də var ki, əlbəttə ki, yəni bank sisteminin özündə vəziyyət pisdir. Amma digər səbəbləri sırasında da odur ki, digər dövlət qurumları başda Mərkəzi Bank olmaqla palataya kömək etmək əvəzinə ona badalaq vurmaqla məşğul oldu Mərkəzi Bank. Yəni biz bilirik ki, yəni Mərkəzi Bank banklara kredit vermir indi. Yəni ki, az verir belə deyə, yəni ki, vermir də tam düzgün deyil, az verir və banklar fəaliyyət göstərə bilmirlər və palata da buna görə bank sistemini sağlamlaşdıra bilmir. Yəni səbəblərdən biri budur. Amma digər səbəbi odur ki, yəni palata özü də öz işini qura bilmədi. Palatanın hətta öz daxilində də hərc-mərcilik var. Yəni biz bilirik ki, palatanın daxilində iki idarə etmə orqanı var. Direktorlar şurasıdır. Xasına ki, Rüfət Aslanlı başçılıq edir və İbrahim Alışovun rəhbərlik etdiyi idarə heyəti var və bu orqanlar arasında da birlik yoxdur. Səlahiyyət bölgüsü düzgün aparılmayıb. Yəni bunlar arasında ziddiyyətlər var. Misal üçün birinin hansısa vəzifəyə kimisə təyin edir, sabah o birisi o şəxsi vəzifədən azad edir və sair. Yəni buna kimi var orada bu dəqiqə. Palatanın kadr siyasəti çox zəifdir. Yəni ki, kadrları çatmır. Yaxşı kadrları yoxdur. Və düzdür, mən bir də xüsusi vurğulayıram ki, buna Mərkəzi Bank da mane oldu. Yəni öz kadrlarını vermədi. Yəni bir misal deyim ki, Mərkəzi Bankın demək olar ki, səlahiyyətlərinin 50% əlindən alınıb, amma Mərkəzi Bankın binasında işçilərin sayı azalmayıb. Yəni bu niyə belədir? Bu da heç kəs gəlib bunu soruşan yoxdur. Yəni bu səbəblər də var. Və təbii ki, yəni bu şəraitdə yəni palata öz işini qura bilmədi. Mərkəzi Bankın ən gənc sədri müavini Xaqani Abdullayev əsasən azad olunub yaxınlarda. Mərkəzi Bankda nə baş verir? Mərkəzi Bankda bu baş verir ki, Mərkəzi Bankda prinsipcə digər dövlət qurumlarına baxanda həmişə ən yüksək əmək haqqı olub. Və indi də belədir. Yəni Mərkəzi Bankın işçiləri yüksək əmək haqqı alırlar. Amma bu əmək haqqından başqa heç nə
almırlar. Yəni biz bilirik ki, yəni bizim əksər dövlət qurumlarının da konvert sistemi var. Yəni işçiləri rəsmi maaşdan əlavə alırlar. Yəni Mərkəzi Bankda belə şey yoxdur. Yəni əmək haqqı ilə dolanırlar hamısı. Amma təbii ki, ən yüksək vəzifəli şəxsləri, biz bilirik ki, bu, yəni Azərbaycanda dövlət vəzifələri, vəzifəli şəxslərin hətta korrupsiyaya qoşanmasalar belə, onların əlavə biznesləri var və həmin biznes vasitəsilə özlərini saxlayırlar. Amma Xaqani Abdullayevin belə biznesi yoxdur. Və yüksək səviyyəli dövlət məmuru, çox bilikli, savadlı, qabiliyyətli, dürüst bir insandır. Bu da ki, illər boyu görürdü ki, yəni bunun əmək haqqı bəli, yəni digər dövlət orqanlarına baxanda yüksəkdir, amma komersiya strukturlarında bundan daha çox əmək haqqı ala bilər, belə deyək. Və bu problemi də həll edilmədiyi üçün illər ərzində, yəni Xaqani Abdullayev İlk dəfə Mərkəzi Bankdan getdiyi il, yəni getmək istədiyi il 2004-cü il olub. Yəni mən özüm də çalışmışam ondan bir yerdə. O vaxtdan o oradan getmək istəyir elə. Yəni daim də bunu saxlayırlar ki, yəni o vaxtı o, əlbəttə ki, onun tutduğu yəni vəzifə daha aşağı idi. Bunu elə daim vəzifədə artırdılar, artırdılar ki, yox, hər şey yaxşı olacaq. Amma yəni sonda bu onu qanı etmədi və Xaqani Abdullayevin timsalında mən Azərbaycanın bax bu dövlət idarə etməsində dövlət qulluqçularına verilən qiymət problemi çıxdı. Yəni bu gün dövlət qulluqçularının əmək haqqısı aşağıdır. Mən onun tərəfdarıyam ki, dövlət məmurlarının sayını azaltmaq lazımdır. Ən yaxşılarını saxlamaq lazımdır və onlara heç olmazsa komersiya strukturları ilə müqayisə edilən həcmdə əmək haqqı vermək lazımdır ki, onlar işləsin. Bu əmək haqqını da verməyəndə ya korrupsiyana məşğul olmalıdır onlar, ya biznes olmalıdır, ya da Xaqani kimi öz vəzifəsindən çıxmalıdır. İqtisadçı ekspert Vüqar Bayramov Facebook səhifəsində yazıb ki, Azərbaycan Banklar Assosiasiyası ipoteka qanunu vəziyyətinin dəyişdirilməsinə bağlı təşkilatlar hazırdır. Həmin layihə ilə tanışsınız mı? Layihə ilə tanış deyirəm, çünki o layihə heç yerdə dərc edilməyib. Bunun özü də bir göstəricidir, çünki Banklar Assosiasiyası qeyri-hökumət təşkilatıdır və qeyri-hökumət təşkilatlarının da iş prinsiplərindən biri olmalıdır, tam şəffaflıq. Şəffaflıq yoxdur, yəni bunlar o qanun layihəsini heç yerdə dərc etmir. Əksinə, qeyri-hökumət təşkilatları adətən özlərinin maraqlıdır ki, yəni gördükləri işi yəni dərg etsinlər, göstərsinlər ki, bax biz bunu etmişik, etmirlər. Yəni, düzgün işlə məşğul olsaydılar, hesab edirəm ki, onlar bunu dərg edərdilər və dərg etməməkləri elə onun göstərgisidir ki, onlar dövlətə və xalqa xeyir verə biləcək layihənin üzərində işləməyiblər. Və mən sizə başqa şey deyim ki, əslində bu layihə, bu fikir bank sistemində 15 ildən çoxdur ki, var. Yəni, mən özüm bank sistemində işləmişəm, bilirəm. Həmişə banklar istəyiblər ki, banka girov qoyulan daşınmaz əmlakı məhkəməsiz qaydada vətəndaşların əlindən ala bilsinlər. Və həmişə də xarici təcrübə istinad edilir. Bəli, bəzi xarici ölkələrdə belə təcrübə var. Yəni, heç kəs yəni demir, yoxdur. Amma Azərbaycanda bu mümkün deyil. Birinci ona görə ki, konstitusiya ziddir. Bizim konstitusiyamızda aşıq-aşkar deyilir ki, məhkəmə qərarı olmadan heç kəs öz əmlakından məhrum edilə bilməz. Bu bir. İkincisi, hətta belə bir müddəa olmasaydı belə, Azərbaycan bankları heç bu müddəa olmadan cəmaatın başına o qədər oyun açırlar ki, bunlara belə səlahiyyətdə verilsə, bundan sui istifadələr olacaq. Və üçüncüsü də mən hesab edirəm ki, banklar çox pis an seçiblər bunun üçün. Yəni, gələn il prezident seçkiləridir. Yəni, belə bir anda cəmaatın əmlakını əllərindən almaq bu açıq-aşkar təxribatdır. Və
Və mən yəni bunu elə belə demirəm, mən həqiqətən də belə fikirləşirəm ki, yəni bilirəm ki, həm yəni mərkəzi bankdır, banklar assosiasiyasıdır. Bunlar beynəlxalq valyuta fondudur. Dünya bankıdır. Bunlarla sıx əməkdaşlıq var bunların arasında. Həmin qurumların da yəni ki, qərbə bağlı olduğu aydındır. Yəni ki, qərb tərəfindən idarə olunur, Birləşmiş Ştatlara faktiki tabi edirlər. Və həmin qurumların da bu dəqiqə Azərbaycanda seçki qabağı bir anda belə bir, yəni əhalini qıcıqlandıran belə bir qanun layihəsini ortalığa qoyulmasının yəni təxribatdan başqa heç bir adı yoxdur. Bu, bir mənalı olaraq qəbul edilməz bir şeydir və mən inanıram ki, 15 ildən çoxdur bu qanun layihəsi var əslində. Bunu etmək istəyirlər. Sadəcə, yəni, dövlət rəhbəri getmir buna. Ki, yox, bu bizdə olmaz. Və mən inanmıram ki, bunu indi də edə bilsinlər. Avqust ayında qiymətdə kağızlar bazarında sukar istiqazlar əməliyyatlar həzmi $10 milyon keçirdi. Sukar istiqazlar hansı üstünlükləri var, risk var mı? Sokar istiqrazları prinsipcə əhali üçün bəlkə də cəlb edicidir ki, 5% var orada. Yəni bu günləri əhali heç yəni dollarlandı həmin istiqrazlar. Yəni dollarla bu günləri banklar 3%-ə qəbul edirlər. Yəni ki 3%-dən çox yoxdur bu dəqiqə əmanətlər. O baxımdan pis deyil. Amma başqa məqamlar var ki, sokar bu istiqrazların yəni ötən il ərzində emisiya edərkən aldatdı hamını. Yəni dedi ki, istənilən halda bu istiqrazları vətəndaşlar gəlib geri ala bilər, amma o istiqrazların emisiya sənədində bunun tam əksi yazılıb ki, xeyr. Yəni istiqrazı geri qaytarmaq olmaz. Yəni bu artıq etimad doğurmur da. Yəni siz əgər gəlirsiniz kimlənsə nəsə bağlayırsınızsa müqavilə və o sizə deyir ki, bəli, sən bunu edə bilərsən, amma ki açırsınız onu o müqaviləsini görürsünüz ki, orada bunun tam əksi yazılıb. Bax bu baxımdan etimad doğuran deyil. Etimad doğuran deyil. Və bu istiqrazların arxasında da heç bir dövlət təminatı yoxdur. Yəni, vətəndaşın heç olmasa banka qoyduğu əmanətlərin sığortalanması fondu tərəfindən sığorta edilir. Amma sokara qoyduğu istiqrazın isə heç bir təminatı yoxdur. Və hər bir vətəndaş da bilməlidir ki, dövlət neft şirkəti dövlət demək deyil. Bu şirkət istənilən anda daha bağlanıla bilər. Özü də sokarın biz bilirik ki, xarici borcları çoxdur. Sokarın da mülkiyyəti yoxdur. Yəni Azərbaycanın nefti, neft yataqları, qaz yataqları sokarın deyil. Dövlətindir. Yəni sokar sadəcə həmin neft qazı oradan çıxarmaqla məşğul olur. Və sabah dövlət istənilən halda o şirkəti bağlaya bilər. Onun yerinə başqa şirkət təsis edə bilər və bu işi tapşıra bilər ona. Sokar da deyə bilər ki, öhdəliklərimi icra edə bilmirəm, həm bankrotam. Bu səbəbdən də sokar istiqrazları bəli, bank əmanətlərindən daha cəlb edici olsa da, onun tam təminatı yoxdur. İlk gündən də etimad doğurmur, yəni sokarın özünü bu tərzdə aparması. Yəni və başqa məsələ ki, sokar istiqrazlarını əslində əhali almadı heç. Elə məndə olan məlumata görə elə banklardır, bank olmayan kredit təşkilatları və s. bunlara onları sokar xahiş etdi ki, alsınlar. Və onların hesabına alındı bu istiqrazlar və 3 aydan sonra da sokar ikinci bazarda, yəni təkrar bazarın reklamına
başladı ki, gəlin sokar istiqrazlarını alın. Bu da tamamilə dünya təcrübəsində görünməyən bir şeydir ki, qiymətli kağızların emitenti təkrar bazarı başlasın reklam etməyə. Çünki sən artıq vermirsən də bunu, sən niyə edirsən bunu? Yəni, bunlar hamısı onun göstərgisidir ki, sokar istiqrazlarının satışı uğursuz oldu. Bank standart kredit orqanı sədrisiniz. Hazırda burada nə baş verir? Burada o baş verir ki, deməli, bank standartın 1 milyard 200 milyon borcu var. Onun içində 157 milyon manat vətəndaşlara olan borcudur. 600 milyon hardasa şirkətlərin borcudur. Və qalan borc isə təxmini 450 milyon. Bu əmanətlərin sortalaması fonduna olan borcdur. Bank tərəfindən 740 milyondan çox kredit verilib. Həmin kreditlərin 60% tam təminatsızdır. Heç bir girov yoxdur. Və biz müəyyən etmişik ki, bu kreditlərin əksəriyyəti dövlət məmurlarına yaxın olan şirkətlərə verilib, heç bir girovu olmadan. Biz indi həmin şirkətlərin adlarını müəyyənləşdiririk artıq və onlardan tələb edirik ki, o bankdan götürdüyü kreditləri gəlib qaytarsınlar. O kreditlər qaytarılsa və mən əminəm ki, qaytaracaq, həmin o kreditləri təbii ki, kreditorların əksər vəsaitlərini onlar geri götürə biləcəklər. Mən əmanətlərin sığortalanması fondunun yeni rəhbəri Vüqar Abdullayevla da görüşmüşəm. O da bizə vəd verib ki, bütün, yəni o bankdan kredit götürənlərin hamısının adını bizə bildirəcək və biz də bunun əsasında o pulları onlardan tələb edəcəyik. Və eyni zamanda da Mərkəzi Bankdan da, yəni kreditorlar onları dəyən zərəri geri tələb edəcəklər. Çünki məhz Mərkəzi Bankın pis bank nəzarəti sayəsində bu bank gəlib bu vəziyyətdədir. Prezident müraciət olunacaq, oldu mu? Bəli, prezidentə deməli kreditorlar komitəsi tərəfindən müraciət qəbul olunub. Hazırda imzalar yığılır, yəni kreditorlar tərəfindən. İnşallah gələn həftən əvvəli biz cənab prezidentə onu göndərəcəyik və bizim də orada cənab prezidentdən yalnız bir neçə xahişimiz var ki, bu bankdan kredit götürənlərin adları açıqlansın, onlardan bu kreditlərin geri qaytarılması tələb olunsun. Necə ki, adi vətəndaşın 5 manat borcu olanda öldürürlər onu. Yəni, burada isə bunu mən bir də dedim. Yəni, elə kredit var ki, orada götürüblər 100, 130 milyon götürən var oradan. Heç bir yəni təminatı yoxdur. Bu şəxslər müəyyən olunmalıdır. Onlardan o kreditlər geri tələb olunmalıdır və biz də bunun prosesdə iştirak etmək istəyirik ki, bu prosesdə bizim iştirakımız təmin olunsun. Biz gedək, onlardan pulu geri tələb eləyək, o pulu bölüşdürək. İkincisi, Mərkəzi Bankın son 10 ildə bu bankın yoxlanılması üzrə bütün sənədlər tələb olunsun. Onlar bizə də verilsin. Baxaq ki, Mərkəzi Bank necə yoxlayıb bunu. Yəni, bax, bu dəqiqə əmanətlərin sığortalanması fondu tərəfindən verilən sənədlərdən görünür ki, bu bankın problemləri ən azı son 7-8 ildə mövcud olub. Yəni, Mərkəzi Bank görməyib bunu. Görüb əlbəttə. Heç bir tədbir görməyib və Azərbaycan Konstitusiyasının 68-ci maddəsi var ki, dövlət orqanının, dövlət vəzifəli şəxsin hərəkəti nəticəsində və ya hərəkətsizliyi nəticəsində vətəndaşa zərər dəyibsə, dövlət o zərəri ödəməlidir. Biz də deyirik ki, bax, dövlətin qurumu olan Mərkəzi Bankın ən azı hərəkətsizliyi, amma bizdə ehtimal da var ki, bəlkə də 51 olublar orada. Bunun nəticəsində bizə zərər dəyib, buna görə də o bizə dəyən zərər ödənilməlidir və üçüncü məsələ də var ki,
Biz də onu cənab prezidentdən həmin məktubda xahiş edirik. Bank bağlanandan sonra bəzi borclar qaytarılıb artıq. Tam qanunsuz. Yəni əmanətlərin sığortalanması fondu tərəfindən qaytarılıb. Məsəl üçün Mərkəzi Bankın 20 milyon borcu qaytarılıb. Qanunsuz. Sonra Azərbaycan İpoteka fondunun 41 milyonu qaytarılıb. Qanunsuz. İndi də sahibkarlığa kömək milli fondunun 20 milyonunu da qaytarmaq istəyirlər. Bunlar da qanunsuz damısı. Yəni, o banka nə qayıdacaqsa bütün kreditorlar arasında proporsional şəkildə bölünməlidir. Heç kəs qabağa düşə bilməz. Bunlar isə qabağa düşüblər, pullarını götürüblər. O pulların da geri qaytarılmasını biz tələb edirik. Və ümid edirəm ki, cənab prezident də bizə bu işlərimizdə köməklik edəcək.